Gürcüstanın qərbində aramsız yağışlar daşqın və torpaq sürüşməsinə səbəb olub. Təbii fəlakət nəticəsində Cumati kəndində itkin düşən üç uşaqdan ikisinin cəsədi tapılıb. Bir neçə kənd ətraf aləmdən təcrid olunub. Ən azı 10 evin tamamən dağıdıldığı bildirilir. Kabuleti şəhərində yaşayış evlərinin birinci mərtəbələri su altında qalıb. Yaşayış evlərinə, kənd təsərrüfat obyektlərinə ciddi ziyan dəyib. Bəzi yerlərdə ağaclar qopub. Gürcüstanın şərqi ilə qərbini birləşdirən magistral yolun Lançıkuti rayonu ərazisindən keçən hissəsi də suyun altında qalıb.